Salam əziz izləyicilər. Maştağada 3 sotun içində dörd otaqlı ev satılır. 120 kvadratlı ev. Aşağısında əlavə köməkçi otaqlar var. Evin dəhlizi. Bura evin zalı. Yatak otağıdır. Bu da digər yatak otağı. Bu yatak otağının içərisində hamam toyleti da var. Qiyməti 65 min manatdır. Bura dəhlizdə olan hamam tualetdir. Bura isə digər yataq otağı. Ən balaca yataq otağı buradır. Qiyməti 65 mindir. İndirim ediləcək. Əlavə sualı olan zəng edə bilər.